videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Laçın-Xankəndi yolunda 31 gündür davam edən aksiya ilə bağlı zaman zaman ictimai dəyidə bir fikir də gündəmə gəlir. Aksiya nə vaxta qədər davam edəcək, yaxud aksiya dayana bilərmi? Bu sual xüsusilə Ermənistan və havadarlarının Azərbaycana qarşı beynəlxalq təzyiq dalğası yaratmaq cəhdləri fonunda yaranır. Prezident İlham Əliyev yerli telekanallara müsahibəsində ictimaiyyətin maraqlandığı məsələyə aydınlıq gətirdi. Birincisi, tələblər icra edilənə qədər aksiya davam edəcək. Bizim haqlı tələblər var. Və bu aksiyanın tarixçəsini də indi hər kəs bilir. Bizi faktiki olaraq qanunsuz istismar edilən o mədənlərə buraxmayıblar. Orada da şov düzəltmişdilər. Güya ki, hansısa etirazçılar çıxmışdı. Bizim oraya çıxışımız olmayana qədər yəqin ki, bu aksiyada davam edəcək. Bizim tələblərimiz də tam ədalətlidir. Monitoring, təftiş, qanunsuz istismarın dayandırılması tələb edilir. Və biz buna nail olacağıq. Prezident bəyan etdi. İkincisi, aksiyanın dayandırılması məqsədi ilə Bakıya edilən təzyiqlər nəticə verməyəcək. Dövlət başçısı heç bir cəhdin nəticə verməyəcəyini, Azərbaycanın haqlı mövqeyindən geri çəkilməyəcəyini ilan etdi. Üçüncüsü, Laçın yolundakı aksiya ilə bağlı dırnaqarası humanitar fəlakət kampaniyası ermənilərin arzuladığı effekti vermir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.